Son günlerde internette məşhurlaşan, hamının paylaştığı bir pingvin var. Videoda pingvin öz sürüsündən ayrılır və yeməyin, suyun olduğu tərəfə yox, tam əks tərəfə, dağlara doğru gedir. Bəs niyə? 70 kilometr uzaqlıqdakı dağlarda onu aclıq və ölüm gözləyir. Pingvin niyə öz instinktlərinə qarşı çıxır? İki əsas sualımız var. Bu video niyə bu qədər məşhur oldu və pingvin niyə əks istiqamətə gedir? İlk sualdan başlayaq. Bu görüntülər 2007-ci ildə çəkilmiş Werner Herzog'un Encounters at the End of the World adlı sənədli filmindən bir hissədir. İllər sonra görüntülərin bu qədər məşhur olması, pingvinin bir fəlsəfi simvola çevrilməsi, insanların monotonlaşmış həyatı, sistemdən ayrılmaq istəyi, instinktlərinə qalib gəlib istiqamətini dəyişməsi, tamamilə azad olması kimi fikirlər ilə üst-üstə düşür. Bu qısa video cəsarət, azadlıq, səssiz üsyan, həyatdan qopmaq, içimizdə yaranan boşluqlar kimi fəlsəfi fikirləri simvolizə edir. Qısaca desək, insanlar bu nihilist pingvində öz arzularını, istəklərini görürlər. Ona görə onu sevirlər və paylaşaraq məşhurlaşdırırlar. İkinci sualın cavabı isə düşündüyümüz qədər romantik deyil. Alimlər bildirir ki, nə qədər nadir bir hal olsa da, pingvinlərdə bu cür davranışlar müşahidə edilir. Bunun əsas səbəbləri pingvinlərin daxili istiqamət sisteminin pozulması və ya nevroloji xəstəliklərinin olması ilə bağlıdır. Suallarımızın cavabını tapdıq, düzdür. Amma hələ də içimizdə bizi o dağa aparan qaranlıq hissə öz mövcudluğunu davam etdirir.